Biz hazırda Neftçala rayonunda yerleşen Xıllı Nərə Balığı Artırma Zavodundayıq və Cabbar müəllim bizə bu haqda daha ətraflı məlumat verəcək. Bu zavoddan başqa haradasa varmı? Neçə ili fəaliyyət göstərir? Respublikada bu zavoddan, yəni nərə cinsli balıq artırma zavodunda 4 zavod mövcuddur. Onun 3-ü Neftçala rayonundadır. Biri isə Şirvan şəhərində. Neftçala nə qədər zəngin rayonuymuş. Siz özünüz bu zavodu? Mən bu zavodun baş balıq artıranı, strukturu ilə mavini, müdürün, direktorun mavini. Deməli, balıqlar sizin sayənizdə yəni, artır və nərə balığı? Sırf yəni, balığa nəzarəti mənim boynumdadır. Hardan başlayalım? Hardan röyüz istəyir. Hal-hazır mən bilirəm ki, nərə balığı... Yəni, bu şeyx dairəvi hovuzlar şeyxidir. Yəni, proses burada belə gedir. Balıqlara iğnə vurduq, erkək kürlü balıqlara. Kürlülərdən kürüsünü, erkəkdən mayasını alıb mayalandırdıq. Süyünü mayalanma elədik. Süyünü mayalanma elədik. İnkubasiya aparatına qoyuruq. Suyun hərarətindən asılı olaraq inkubasiya dövrü 3-4 gün çəkir. Çıxan süfrələri gətirib burada böyüdüb, 1 qram azı çatdırdıqdan sonra dənizə bıraxırıq. Ay Allah, indi deməli bura yaslidir. Yaslidir, bəli. Gəlin bəbəşlərə baxaq, gəlin. Bax, bu su, duzlu sudur, dəniz suyunu... Adi kürün suyudur, durulmuş halda. Yəni, səbəb balıqlar, bu uşaqlar adi təmiz kürün suyunu öyrəşiblər. Balalar bəs böyüyəndə dənizə düşəndə su təsir eləməz olar. Yox, yox. Bunların elə adəti odur ki, yəni, bıraxdıq dənizə, böyüyüb, neyirisdə, yəni, kürü tökmək üçün şirin suya gəlməlidir. Bəs bu fontanı niyə qoymuşsunuz? Bu fontan bir rolu var. Yəni, burada olan balıqların oksigenin miqdarını artırmaq üçün. Bura nərə balıqlarının doğum evi sayılır, inkubasiya yeri. İnkubasiyası. Bu balon sistemidir. Yəni, suda arda qalır. Buradan su tökülüb, bunu azad edəndə bu gedir aşağı. Buradan da bunlar seçilirlər. Burada oynayırlar, yəni sadəcə inkubasiya. Toq o qanadı ilə oynadır yumurtasını. Belə-belə yerlədir, beşikdə. Görək, sonra nə çıxacaq? Cabbar müəllim, sizə sual verim. Ən yaşlı, 11-10 yaşlı balıqlar bu çarxozdadır. Bir nərə balığı neçə kilo gəlib çata bilər? Uzunluğu neçə metr ola bilər? Bir nərə balığı, yəni həmin balığın növündən asılıdır. Ən uzunu və ən ağırı? Ən böyük nərə cinsli balıq bölgədir. Yəni, axırıncı dəfə 1926-cı ildə Ural çayında tutulub. 1 ton 200 kilogram ağırlığında. Uzunluğu neçə metr olur? Uzunluğu harca 3 metriyə yaxın olur onun. 3 metriyə yaxın olur. Uyda. Nə? Uyda. Maraqlı oldu. Çox. Amma dişləmir, hə, nərə balığı? Gördüyünüz bu nərə balığının nə az, nə çox, 11 yaşı var. Ümumi elm ispat eləyib ki, nərə cinsli balıqlar yaş dövründə 5 dəfə kür verir. Yaş dövründə. Cəmi 5 dəfə kür verir. İldə bir dəfə verə bilir, yoxsa 2 ildə bir? Yox, yox. İndi o baxır, yəni bir 12-13 yaşında cinsi yetişkənliyə çatırsa, ilk dəfə 12-13 yaşında verir. Amma o qalanları, o 4 dəfəni isə hər 2 ildən, 3 ildən, 4 ildən bir. Təsəvvür edirsiniz. Hə, ödəm. Sevruqa sayılır, bu da satirin bir növüdür, sadəcə uzun buruldu. Yəni, çox sağ olsun, nərə balıqlar hamımızı istatdı. Bəli, əsləməşəcilərimiz, Neftçala rayonundan.
məşğula gəzintimiz davam edir və hal-hazırda biz Əli müəllimin evindəyik. Əli müəllim kimdir? Onu indi bizə Zakir deyəcək. Və Zakir müəllimin həyatında, sənət yolunda Əli müəllimin nə rol olub? Onu biləcəksiniz. Əli müəllim, Əli Bağbanov. Gözəl bir insan. Yəni, Neftçaladan Mədəniyyət Şöbəsi müdürü olub da Əli müəllim. Yəni, Əli müəllim 1983-cü ildə mən deməli, bizim kəndində gəlmişdi Münsiflər Heyətinin sədri kimi və o vaxtı bilirsiniz ki, Respublikamızda Respublika baxış müsabiqələri keçirilirdi. Sizin artıq, orada neçə yaşınız var? Mən 7-ci sinifdə oxuyurdum. Bilmirəm, neçə yaşım vardı, onda 7-ci sinifdə oxuyurdum. Mən o müsabiqəyə getdim. 13-14 yaşımda belə, yəni uşaq idim də, yəni. Atam da təzə rəhmət edmişdi. Yəni, mən oxumaq istəmirdim. Mən məcbur göndərdilər ora müsabiqəyə ki, bəs sən mütləq məktəbimizi təmsil eləməlisən. Mən çox çətinliklə getdim ora, yəni oxumaq da istəmirdim. Amma oxudum, çıxdım səhniyə oxudum. Əli müəllim orada, mən laf axırda oxudum demək olar ki, Əli müəllim mən oxuyandan sonra səhniyə çıxdı. Mən balaca uşaq idim, əlimi belə qaldırdı, dedi ki, bu uşaq tezliklə televiziyada oxuyacaq, Azərbaycan televiziyasında oxuyacaq. Və mən dedi, sizi əmin edirəm. Mən ora tək getmişdim, yəni valideynsiz getmişdim. Yəni, Əli müəllimin böyük zəhməti var mənim həyatımda, mən onu unuda bilmərəm. Əli müəllimə mən Allahdan can sağlığı arzu eləyirəm, uzun ömür arzu eləyirəm. Həmişə ailəm başında olasan, sağlam olasan, inşallah nəvələrə toy qismət olsun gələk. Bugün əziyyət çəkib gəliblər, yəni Spes Televiziyasının zəhmətkeş ulduzlar, bu yaradıcılıq kollektiv, Xamiz qardaşım başda olmalı, Ülviyyə xanım. Asif qardaşımız, sağ olsunlar, əziyyətimizi çəkirlər. Təşəkkür eləm, Əli müəllimə. Əli müəllimin sözü varsa bir kəlmə, yəni eşidək Əli müəllimə. Zakir müəllimin danışığı, nə deyirəm, onun danışığı elə ki, dəqiqliyi bilir o, məndən də yaxşı danışır, düz deyir. Əli müəllim, bir söz... Bacısı da yaxşı səsə malikdir. Kim oxşamız ki, ailədə hamı səsi var? Bizim valla babamızın yaxşı səsi olub, deyilənə görə, yəni. Atam da belə musiqiyə çox həvəskar olur, yəni. Bir qardaşım da tara qoyub, tarı qutarıb bir qardaşım. Yəni, xana oxumaqda amma elə bir mən tək davam elədim. Ürəyinizə nə keçir, nə oxusun sizin üçün Zakir? Bab, buraya can gəlib. Ən çox hansı Zakir məcində nə olsa oxursun. Ləzzət edilir mənə. Çünki Zakir, Zakirdir, daha Zakir. Zakir, məlum ki, Zakir. Ay qız gəzmən, ağralıyım, Könlüm səndən yaralıyım, Gözlərinə qurbanım, Azərbaycan maralıyım, Gözlərinə qurbanım, Qarabağın maralı. Budur, gəlib çatdıq Neftçalanın xıllı qəsəbəsinə. Bəli. Yorulmamısınız? Yox. Qətiyyən, nə qarmışıq şələm? Baba, xoşum gəldi. Xoşum gəldi ki, düzün dedin. Ne elədiniz ki, yoruldunuz? Bayaqdan veriş aparan biz, rejissor, operator işləyir. Siz nəyə sələ gəzirsiniz? Deməli, biz bugün bu evin qonağı olacaq. Siz hamınız qollarınızı çırmalayıb. Bu ev yiyəsinin bir günün zəhməti çəkəsi. Düzdür, bir adam kimi düzdür. Düzdürcək bu da. Bak, görsən, artıq qolları çırmalan. Neyini, qapını döyək. Mənim qolum çırmalı belə. Döyək də. Döyək, sən ne? Ramiz qapını döyək. Qonaq pərvərdilər çox. Hiç mən inanmıram ki, qapı çıb bağlıdır. Dən, dən, dən. Nur üzülü nənənə daha yaxına tanış olaq. Nənəsi? Adın nədir, soyadın nədir, nəçə olmuşsan? Heç bir şey olmamışam, öyü qadın olmuşam. Can, neçə evladın var? 11 dənə. Can, ay bacım, Allah saxlasın.
Allah min budaq eləsin, ay nənə. Çox sağ ol. Bəs 11 uşağa baxmaq asan işdi. İndi asan daha da yaxşılarım. Sağ ol, qurban olsun, ayaq üstə yaşatmaqdan. Adın nədir, ay nənə? Həqiqət. Həqiqət nənə, neçə yaşın var? Mənim 75. Maşallah, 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 gözə gəlməyəsən. Nənəsi, bax bu günləri zəhmətkeş ulduzlara gətirdim ki, görürəm ki, ayaqların ağrıyır. Hə, ağrıyır. Sənin bir günün zəhmətini çəksindir. Sənin bir gün qulluğunda dayansa, içi mən qarşı olmalı. Yaxşı? Bax, sağ gördüm, olun, Allah razı olsun. Allah razı olsun, annə. Bax, gördüm, bütün bu hədiyələr də sənindir. Halal, halal xoşun olsun. Final çayları, içmisən? Almışıq, çox sağ olun. Necədir? Əla. Bax, indi babı final çayları sənə üçün gətirmişəm. Xoş günlərdə istifadə eləyəsən. Hər zövqə və damaq da uyğun çay növləri var. Final Pekoe, Final Super Tea, Final Earl Grey, Final Melody. Bir sözlə, Qursudu can dərmanı final çaylarına var. Siz də alın, dadın, ağzınıza da gəlsin. Bundan başqa nənə sənin üçün Azər duz gətirmişəm. Hər bir xanımın mətbəxində mütləq və mütləq Azər duz olmalıdır. Ona görə yox ki, sponsorumuzdur. Ona görə ki, əgər siz də öz yaxınlarınızı çox istəyirsə, öz canınızın, sağlamınızın qəyidində qalmaq istəyirsə, Azərduzda istifadə edin. Çünki Azərduz biz insanları düşünərək yurtlaşdırılmış duz istehsal edir və bu duzdan istifadə eləməklə özümüzü zob xəstəliyindən, immunitetin zəifliyindən, bir çox xəstəliklərdən azad eləmiş olacağıq. Bundan başqa nənə sənin üçün super yağ gətirmişəm. Super sun yağı. İdeal ərinmə temperaturuna malikdir, xolesterinsizdir və artıq Azərbaycan bir çox aşbazları yalnız və yalnız super sunu seçirlər, super sunu istifadə edirlər və bundan da başqa nənə sənin üçün mən mayonez gətirmişəm. Doğrudan da çox ləzzətlidir. Bizim sürə mayonezlərin 3 növ var. Klasik, zeytunlu və limonlu. Xoş günlərdə Nuşucana istifadə elə aynı. Sizə həmişə xoş günlərə gələsiniz. Allah xoşbaxt eləsin sizə. Allah gözəl talih baxt qismət eləsin sizə. Nənən də arzusu odur sizə. Can qurban olun. Beləliklə, biz başlayaq. Bilmir. Sən ki bilirsən özümü necə yığarlar. Buyur.
Zakir Ramiz. İnanmazsınız ki bizim bu dəqiqə final çayına necə büyük ihtiyacımız var. Həm istidir, həm yorulmuşuq, həm susamışıq. Və yorğunluğu çıxartmaq üçün zəhmət olmasa bizə final melodi. Dəmliyin. Görsən, bülbül şəkli var üstündə. Bu çay içəndən sonra bülbül kimi cəh-cəh vuracaqsınız. Bütün kənd sakinlərinə möhtəşəm konsert verəcəksiniz. Yaxşı, buyur Ramiz, sənin samavarı qəşəncə qaynadıq sonra çay dəmliyin. Sağ ol. İşlərimizi bitirdik. Dedik, biraz kölgədə oturaq. Bu gözəl qızlar ətrafında biraz söhbət eləyək. Həqiqətlə, özün tanış elə. Bu xanım kimdir? Baldızımdır. Bəy, neçə baldız olmuşsunuz? 4 dənə. İkisi rəhmətə gedir, ikisi də həyat. 4 dənə baldızla yaşamaq nə deməkdir? Bəla, bəla. Bəs bu xanım kimdir? Bu da mənim bacım qızıdır, həm də böyük gəlinimdir. Həm də gəlininizdir. Sizin neçə baldızınız olur? 6-5 dənə. Aman, aman, aman. Cırdı özün gözün tay bu. 5 baldızı nətər yola vermişsiniz? Əla. Sözünüz, söhbətiniz olur? Yox. Küsübdə də evinə getmişsiniz? Yox, yox. Allah eləməsin. Bugün də Cəmrə xanım. 3 əlamətlər gün var. Birincisi, bu ailəyə zəhmətkeş ulduzlar gəlib. İkincisi, nənəmizin nəvəsi İdrisin birinci sinifə getmək yığıncağıdır. Üstəlik, nənəmizin oğlunun 30 yaşı olur İdrisin atasından. Üçü birində bu günləri şənli damlan olacaq, əlində çomağın görən. Sənin özünün neçə dənə gəlinin olub? Deyirəm, 6 dənə. 6 dənə gəlinin olub. Bu 6 gəlinlərdə olubmu anəni əsəbləşdirmişsən kimsə? Götürüb bu çomanı düz kürəyin ortasına vurmuşsan. Yox, yox, yox. Elə ki, eləməmişəm. Bəs nə eləmişdi? Ha? Bəyəq dedin, nənə? Hə, bəyəq dedim, acığım gəlsə gəlinlərə, bunu ataram yağına. Burasın. Tutarım belə yağından da gəlirəm. Amma Allah eləməsin. Görün, nənədə priyomlara bax. Deyir, görsə bir sənir, bir dənə belə eləyirəm ayağını. Məclisimiz düzəldi, qonaqlar hamısı gəldi. Ay, qardaş, gətirin bu final çaylanı içək. Artıq ağzımız söz tutmur yorğunluqdan. İçkini tərk etmişik, künzələrin dərk etmişik. İçkini tərk etmişim, çözələrin dərk etmişim. Çay olub indi bizə dost, şəninə söylərik dost. Çay olub indi bizə dost, şəninə söylərik dost. Çox sağ olun, hər birinizə ayrı-ayrıqda təşəkkürümü bildirəm ki, bugün dəyərli vaxtınızı bizə ayırdınız. Çox sağ olun, haqqınızı hazırlayın. Aynı, sənə də əziyyət verdik. Çox sağ olun, əziyyət verdik. Və mənim xüsusi təşəkkürüm var. Mən şəxsən Neftçalıda ilk dəfə idi. Gəlmişdim və çox xoşuma gəldi. Buradakı işləri görəm, bərpa işlərini görəm, yenidən qurma işlərini görəm, inkişafı görəm və bir daha təkrarlayıram ki, çox yox, 2-3 ilə gəlin Neftçalanı görün. Necə dəyişəcək? Kurort yerlərimizdən biri olacaq inşallah və çəkilişdə göstərdiyi dəstəyə görə, köməyə görə Neftçala rayonunun icra başçısı İsmail Vəliyev cənablarına və bütün icra hakimiyyəti işçilərinə dərin təşəkkürümü bildirəm. Çox sağ olun.
Verilişimizin sponsoru final çaylardır. Biz hamımız bir-birimizden zövk, istəy və fikirlərimizə görə çox fərqlənirik. Amma bizim hamımızı bir nöqtədə birləşdirən bir mədəniyyət var. O da çay mədəniyyətidir. Final çayları hər zövqə və damaq dadlı uyğun çay növlərini təklif edir. Tüm çay sevənlər final Best Blend və final Melody-dən istifadə edə bilər. Yumuşaq dadı sevənlər final Pecoy-nu seçə bilər. Ətirli çay sevənlər final Earl Grey və final Super Tea-dən istifadə edə bilər. Final çayları hər zövqə uyğun çay. Pulsuz sürət data kartla internetdən 3 ay doyunca faydalanın. Mövsüm kişinin çayxanasında həmişə İstəsən könlüm kimi zülfüm pərişan olmasın. İstəsən könlüm kimi zülfüm pərişan olmasın. O qədər cöv etmələ ah etmək imkan olmasın. Dərdi eşki qəsir can etmək dənə.
İnternetten 3 ay doyunca faydalanın.